Xoş gördük əziz və dəyərli kanal 13 izləyiciləri. Hal-hazırda biz canlı yayımdayıq və hal-hazırda biz Ağır Cinayətlər Məhkəməsi qarşısında Xural TV-nin rəhbəri Əvəz Zeynallının və Səda TV-nin əməkdaşı Elnur Şükürovun məhkəməsidir. Məhkəmə prosesi keçirildi. İmkan verin de, kim ay vereyim? Kes arkada hangi? Hal-hazırda artıq məhkəməsi ilə bağlı detallarla eşidəcəyik. Həmvətənlərimiz bugün iyunun 9-da Bakı Ağır Cinayətlər Məhkəməsində Hakim Əli Məmmədov, yenicə bir dövlət ittihamçısı Eldar Həmzəyevin iştirakı ilə həmçinin Salam, necəsiniz? Xoş gördük dayı. Xoş gördük bəy. Necə keçdi məhkəmə? Məhkəmə yəni o başqa məhkəmələrə nisbətən yaxşı keçdi. Gördük. Yəni keçən dəfə Abid Qafarov buraxılanda Mən bir cümlə eşitdim. Dedilər ki, inşallah haqq Azərbaycanda bərqərar olmaq istəyir. Güman edirəm ki, haqq qələbə çalacaq. Haqq o qədər nazilib, o qədər üzülmək üzrədir. Amma Allah-u Teala-ya ümid bəsləyək ki, inşallah haqq üzülməyəcək. Haqq bərqərar olacaq inşallah. Elnur Şükürovu gördünüz mü? Özünü necə hiss edir? Gördüm, Elnuri kənardan gördüm. Yaxşıdır, gümrahdır. Yaxşılıqdır. Sizin başqa bir övladınızın da həbs olması barədə məlumatlar var. Nə məsələdir? Mənim övladlarımı söz vermişdilər ki, əvvəlcədən. Söz vermişdilər ki, əgər qardaşız Əvəz Zeynallının üzünə yalandan durmasa, sizin hər bir cəza alacaqsınız. Bugün də o ərəfə deyəm, oğlumun biri şərrənib, bu dəqiqə həbs olunub. Bu dəqiqə gördülər ki, 40 gün Hansı oğlunuzdur? 40 gün fasiləni vermişmişlər ona görə. 40 gündür məhkəmənin yolunu gözləyirik. 40 gündə də gördülər ki, yəni bu yalandan Elnur bunların üzünə dura bilməyəcək, durmayacaq. Qardaşının biri şərrədilər. Tora saldılar. Tor qurdular. Saldılar tora. Hansı oğlunuzdur? Tora da salınmasının səbəbi, yəni xüsusi tapşırıqla, Kərəmə Sonovun tapşırığı ilə Xəstəxananın baş həkimi Elnur Azadxanova tapşırıq verib, xüsusi tapşırıq verib, qabaqcadan senari hazırlatdırıb, salıb onu tora. Adları, soyadları deyil oğlanlarımız? Oğlanlarımın adı biri Emil Şükürov. Həbsdə olan hansı oğlan? Emil Şükürovdur. Hansı maddə, hansı iddia ilə? Valla hələ maddəsiniz adım, bilmirəm, xəbərim yoxdur, rayona getməmişəm. Nə üçün həbs olunur? Mən buradayım, Elnurun iki körpəsini saxlayıram. Ona görə rayona getməmişəm, xəbərim yoxdur. Amma üzünə eşitdiyimə görə adamlar durğuzurlar. Xüsusi adamlar təhkil eləyiblər, üzünə adamlar durğuzurlar. Bu belə, o bir olanlarım da hamısı təhlükədədir. Hamısı. Hətta bunun üçün öncə onun atasını aparıblar, atası xəstə olub, daha sonra isə özünü çağırıb və deyiblər ki, Sən bu işdə zərər çəkən olmalısan. Bütün bunlarla bağlı, məhkəmə prosesində baş verənlərlə bağlı izləyicilərimizə məlumat verərdiniz. Bəli, bu günləri məhkəmə istintaqı davam etdi. Məhkəmə istintaqı əslində, deməli, Əvəz Zeynallının və Elnur Şükürovun ifadələri ilə daha doğrusu başlamalı idi. Amma zərər çəkmiş xahiş etdi ki, onun ifadəsi
bağışlasın və ifadəsini verdi. İfadəsində zərər çəkmiş şəxs ona qarşı istintaqda böyük təzyiqlər olduğunu etiraf bildirdi, məhkəmə bildirdi və bir neçə dəfə artıq məhkəmə deməli ibtidai istintaqa baş prokurorluğa çağrıldığını və hətta baş prokurorluğa dəvət edilərkən atasına təzyiqlər edildiyini bildirdi və onunla əlaqədar olaraq deməli ifadələrində bir neçə dəfə istintaqda verdiyi ifadələri bildirərək göstərdi ki, o özünü zərər çəkmiş şəxs hesab etmir. Elnur Şükürova qarşı heç bir Elnur Şükürova qarşı heç bir iddiası, tələbi, şikayəti yoxdur. Ona görə ərizə ilə müraciət edərək bildirib ki, o özünü zərər çəkmiş şəxs hesab etmədiyinə görə həmin statusa xitam verilsin. Bununla əlaqədar olaraq məhkəməyə ərizə ilə təqdim etdi və məhkəmə həmin ərizəni müzakirə edərək qəbul etdi və cinayət işinə əlavə etdi. Məhkəmə prosesində məhz zərər çəkənin ifadəsində bildirilirdi ki, hər dəfə sən deməlisən ki, Elnur Şükürovun Əvəz Zeynallı ilə yaxınlığı olub. Sən deməlisən ki, icazə almaq lazımsa, deməli bu icra başçısıdır. İcra başçısı da Adil Vəliyev. Əslində, zərər çəkən üçün şəxsləri tanımır. İstintaq niyə bu cür saxta şəkildə ittiham hazırlayıb? Bilirsiniz, istintaq əvvəlcədən elə bir versiyanın üzərində qurub ki, Əvəz Zeynallıya qarşı ittihamı yönəlsinlər. Ona görə də belə ifadələr yönəldici, yəni ifadələr alıblar və onu təhrik edirlər ki, belə ifadələr versin. Ona görə də bu bağlılığı onunla əlaqələndirmək lazımdır. Onların əsas hədəfində Əvəz Zeynallı olur. Daha sonra Elnur Şükürov ifadə verdi. Dedi, gecə saatlarında onu Nərimanov bağından 12 nəfər birlikdə oğurlayıb. Daha sonra evinə aparıblar və onların bir istəyi olub ki, Əvəz Zeynallının iadə edəcəyim dediyi sənəd, həmin gizli sənəd güya Elnur Şükürovda olub və ondan icazəsiz maşının axtarıldığını da deyib. Həmin o gizli iadə ediləcək sənəd tapılıbmı? Xəbəriniz yoxdur? Xeyr, elə bir sənəd tapılmıyıb və elə bir sənəd mən hesab edirək mövcud deyil. Yəqin ki, bu məsələlərə aydınlıq gətiriləcək. Həm Elnur Şükürovun ifadəsi davam edəcək, o ifadə növbəti məhkəmə prosesində davam edəcək. Çünki saat 16-da başqa bir proses keçirildiyinə görə bu istintaq, məhkəmə istintaqı müvəqqəti fasilə verildi. Eyni zamanda Əvəz Zeynallı da bu məsələlərə aydınlıq gətirəcək. Növbəti məhkəmə prosesinə baxdım. Deməli 16-sında saat 14-də. Möhtərəm Dəyərli izləyicilər, bizim canlı yayımı daha çox bəyənib paylaşın. Mən sizin müsahibə almaq istəyirəm. Özünüzü təqdim edin. Rəşad Şahbazov. Rəşad Bey, son zamanlar siz də Cəlilabad rayonunda artıq ictimai bir sferada çox verdiyiniz məlumatlarla gündəmdəsiniz. Amma bugün məsələ keçirilən məhkəmə prosesində iştirakınızda. Məhkəmə prosesindən nə dərəcədə razı və ya nə razısınız? Məhkəmə prosesində həqiqətən mətbuata bu dəfə hörmət elədilər ki, biz rahat oturduq və dinlədik. İmumi prosesi dinlədim və yenə də nə əcəh oldu? Biz mətbuat danışdığımız problemlər nədən ibarətdir? Dövlətimizin qurumları, bəzi məmurlar biabır eləyirlər və Elnur Şükürovun çıxışında Elnur müəllim nəyi qeyd etdi? Bu boyda dövlətin araşdırma qurumun bu boyda dövlətin araşdırma qurumun 3 nəfərdən 3 nəfər həmən o məmurlar Elnur müəllimə təzyiq eləyənlər görün həmən məmurlar bu boyda respublikanın araşdırma qurumun biabır eləyirlər və bu günləri də mən öz səhifəmdə də qeyd etmişəm Elnur müəllimin işini davam eləyərək mən bu günləri də Kərəm Həsənovun təzyiqlərinə məhruz qalmışam. Mənim ofisimə biri gəlir 500 manat, nə bilim sənə pul vermişam. Fuad Xudavirdiyev, Kərəm Həsənovun adamı məni saxlayır, deyir sənə baha başa gələcək. Həm də qazilərdən istifadə edirlər sizə qarşı bu məsələdə. Elə qazi adından da biri zəng edir. Faiz adında bir şəxs Cəlilabaddan. Bəli, məhkəmə prosesində gəlib mənə yalan orada ifadə deyir məhkəmədə ki, mən onu təqqir eləmişəm. Bir sübutu yoxdur. Mənim üstümə bu günləri şərböhtan çalışırlar atmağa. Deyirəm, bir sübut vardırsa,
hüquq mühafizə orqanlarında mənlə bağlı bir şikayet vardı, yoxdur. Gedib özüm araşdırmışam, heç bir şey yoxdur. Niyə bu günləri mənə də imkan vermirlər, rahat yaşayayım? O Fariz adlanan o qazini siz tanıyırsınız, münasibətiniz var mı? Farizi tanıyıram, yenə də biz mətbuat o vaxtı onun problemləri işıqlandırmışıq, o problemlərdən danışırıq. Ancaq bu günləri mətbuatın üzünə elə qaziləri, şəhid ailələri durğuzmağa çalışırlar. Bu günləri niyə mətbuat, deyirik müstəqil media deyəndə, niyə Cəlilabad rayonunda rahat müstəqil media fəaliyyət göstərə bilmir? Niyə Elnur Şükürovun üstünə, Elnur müəllim yenə də qeyd etdi ki, təzyiqlər Kərəm Əsənovun tərəfindəndir. Mənim də ailəm, niyə mən rahat yaşaya bilmirəm? Biz niyə inək? Cəlilabad rayonundan köçək? Biz niyə inəməliyik? Mən problemi, real problemi göstərirəm. Cəlilabad rayonunda torpaqçı vardırsa, mən canlı yayımda bu subutu eləyirəm. Niyə biz çəkiliş eləyəndə həmən o şikayətçiləri çağırırlar, təqzib alırlar rəsmi? Və indi hal-hazırda məhkəm prosesinin geçişatı sizə az da olsa qane edildi, eləmi? Mən şəxsən... Hal-hazırda nələrin saçılacağına iman edirsiniz? Tam açılır ki, zərər çəkmiş artıq rəsmi sənəd verir ki, mən zərər çəkmiş deyiləm. Mən məhkəmə prosesində onu görürəm ki, bu yenə sübut eləyir. Medianı bu günləri ancaq şərriyə bilərlər. Düz sözü deyənləri bu günləri yalnız şərrəməyə çalışırlar. Çox sağ olun, təşəkkür edirəm. Biz də Əvəz bəyin anası, özünüzü təqdim edin. Mən Əvəz Zeynalın anası Şamama Zeynalıyam. Fənn məhkəməsində mühakimə olunan Əvəzin anasıyam. Fəxr eləyirəm, qürur duyuram Əvəzinə mən. Olmaz, qürur duyuram. Əvəz bəyi gördünüz, necədir? Gördüm, lap yaxşı, yaxşıdır. Bəs bugünkü məhkəmə prosesi barədə? Bugünkü məhkəmənin sistemlən razı desəm ki, qalmışam, ağzım eylər, qulağımın dibini edir. Bu sistemlən heç kim razı qala bilməz bu vəziyyətdə. Əvəz Ağız Cinayətlər Məhkəməsində mühakimə olunursa da o sistemlən mən razı qala bilmərəm. Ağır Cinayətlər Məhkəməsində mən onu qəbul edə bilmirəm. Bu məhkəmə burada getdiyini qəbul edə bilmirəm. Nə üçün Ağır Cinayətlər Məhkəməsində baş kəsənlər, quldurlar, nəşəxorlar, adam öldürənlər, yol kəsənlər, milyonları Həzim Rabiyədən keçirdənlər, Çovdaroflar, nə bilim, Eldar Mahmudovlar, Səlim Müslümovlar, bunlar da mühakimə olunur. Ağır Cinayətlər Məhkəməsində... Amma Şamama xanım, onların müsadirə olunan o əmlaşları özlərinə qaytarırlar. Tutulurlar 5 il, 5 ay, 3 ay. Kebaptan yeyirlər oradan, sonra pulları yer və yerindən sonra ev tutaqlarına bıraxırlar. Bundan sonra bunların 5 aydan sonra da əmlakları, müdadir olan əmlakları özlərinə qayıdır. Şamama xanım, bəs bugün məhkəmə prosesinə gətirilən o şahidlər ki var, onlar oldu mu? Yəni, onların ifadələri alındı mı? Şahidlər çox gözəl. İfadələr alındı, dedinə görməmişəm, nə tanımıram əvəzi. Mən sosial medialardan tanıyıram əvəzi. Elnura da mən vermişəm, pulumdur, dostumdur vermişəm. Ərzə ilə müraciət elədi ki, mən nə şikayətçi də öləm. Heç kəsdən nə, mən buraxın gedim da, mən boşluyum gedim. Mən onunla da bugün cümə günüdür qızım. Hamımız Məhəmməd ümmətiyik, bugün günlərin əzizidir. Bugünkü gündə mən Allahımdan o qədər razıyam ki, Allah bizə deməli, Elnur kimi oğullardan dünya hələ xali deyil. Mən Elnuru gördüm, bütün o qədər əks. Şeylər keçirdi beynimdən, beyəcə, sabaha qədər belə deyəcəm, belə deyəcəm. Hamısını alt üst elədi Elnurun çıxışı. Elnura mən qurban olum. Elnurun valideynlərinin qabağında başa yarıyam. Keçin dəfə məhkəmələrdə, sizin qullarınızdan o boyda yol qət eləyib Gəncədən gəldilər. Ancaq, deməli, Əvəz bəyi görə bilmədilər. Bəs bugün necə? Gəncədən gələnlər oldu mu? Gəncədən gələnlər hamısı girdik, hamımız iştirak elədik. Hamımız da obşu gedən... Məmnun qaldıq da məhkəmədən. Növbəti məhkəmə prosesi nə vaxt olacaq? Növbəti məhkəmə prosesi ayın 16-sında, saat 14-də. Ümumiyyətlə, bu gedişatla nə gözləyirsiniz? Ümumiyyətlə, bu gedişatla mən ədalət gözləyirəm. Mən əvvəl Allah prezidentimə, prezidentin xanımına müraciət eləmişəm, onlar görməzdən gəlir, işitməzdən gəlir, mən bilmirəm. Mən bütün cəmaatın adına, bu qara cəmaatın adından onlara bir də müraciət edim. Yoldaşına da, özünə də. Mən İlham Əliyevin, bu 44 gündən bəri İlham Əliyevi nə qədər çox istəyirdim. Bizim ailəmizdə bir belə, bu dövlət başçısına, dövlətə məhəbbət, biz o tərbiyədə böyümüşük.
Mənim babam deyirdi ki, padşah Allahın gölgəsidir, padşaha heç nə demək olmaz. Rusun padşahlarına, Brejnevin şəklini eşdən tapıb anam gəlib bizi onun üstündə döymüşdü ki, bu padşahın şəklidir. O ola ki, Azərbaycanın padşahı ola. İlham Əliyevi, Heydər Əliyevi, Mehriban Əliyevanı. Biz hörmətlə, həməşə hörmətlə anmışıq, biz dövlətçiyik, dövlətimizin başçısına hörmətimiz var. Mən İlham Əliyevin bir sözünü bilirsəm, o həftədə bir dəfə, heç olmasa həftədə bir dəfə bu 44 gündən bəri o sözü mən onun ağzından eşidirəm ki, mən xoşbəxt övladam ki, ata vəsiyyətini yerinə yetirdim. Özü də körələ-körələ, gözləri dola-dola deyir. Ondan bəri mənim o qədər ürəyimdə işıq yanıb, ümid işığı yanıb ki, deməli bu adam milli mənəvi dəyərlərə bağlı mənim ailəm kimi. Mən özümü onlara tutmağa, əlbəttə ki, mən əvəzin anasıyam. Hamıya da tutmağa mənim ixtiyarım var. Bizim ailə kimi ailə, milli mənəvi dəyərlərə, atıya, anıya bağlı, ata vəsiyyətinə bağlı, sağ vaxtı nəsiyyətinə bağlı, öləndə də vəsiyyətinə bağlı bir oğul, bir prezident, bir ali baş komandan kimi. Hər onun çıxışında mən ağlamışam. Bu günə qədər. Dün axşam eşitmişəm, axşam yenə ağlamışam. Onun səsi, əsəsi, gözü dola-dola dediyini. Bu adamın ola bilməz ki, ürəyində mərhəmət olmasın. Ola bilməz ki, ədalət olmasın. Ancaq öz ətrafındakıların dediyinə görə, hamının dediyinə görə bu adam özü də bizim bu geçişata görə də bu adam hər şeyi görməzdən gəlir, hər şeyi eşitməzdən gəlir. Mən istəmirəm belə olsun. Görməzdən gəlməsinlər. Ah nalə, ah nalə göyə çıxıb. Göz yaşları sosial mediaya açmaq olmur, baxmaq olmur. Bu göz yaşları mən onlara bəyan edirəm ki, istəhlim kimi bəyan edirəm, dövlət başçısı kimi bəyan edirəm ki, bu göz yaşlarının seli heç bir şeyi qavana, hər bir şeyi qavana qatıb aparmağa qadirdir. Anaların göz yaşlarının ahı seli bu hər şeyi qavana qatıb aparmağa qadirdir. Mən bir də onu demək istəyirəm ki, İlham Əliyevin atasının bir gözəl də nəsihəti var. Sağ vaxtı nəsihəti, indi də vəsiyyəti. Şuşadan da əvvəl. Hər bir şeydən əvvəl o vəsiyyəti var ki, Heydər Əliyevin. Apellyasiya məhkəməsinin kandarında bir lövhə asılıb ki, dövlətin təməli iki şeydən sarsılır. Bir cinayətkar cəzasız qalanda, bir də günahsıza cəza veriləndə. Yenə müraciət edirəm mən Heydər Əliyevin oğluna, İlham Əliyevə ki, atanın bu vəsiyyətini də səninlə yerinə yetirməyi mən rica edirəm. Mən o bir tikə çörəyə, bir atın duza möhtac əhalinin adından, mən də o vəziyyətdəyəm. O pensiyaya gələnə qədər bir həftə odasız qalmasın. Bu Milli Məclisdə bir deməsəm onu Allah məni bağışlamaz. Kolay oldu, hamınıza da məlumdur, hamınız jurnalistsiniz. Vahid Əhmədov bu Milli Məclisin o tör töküntülərinin hamısını gəldirlər. Söz deyirəm, canlıya əminəm bir söz deyirəm, bu əhaliyə bir söz deyirəm. Prezidentə deyirəm, prezidentin xanımına deyirəm. Bütün Milli Məclisin bina qarışıq. Onu tərəzinin bir gözünə qoysan, bir də Vahid Əhmədov. Vahid Əhmədov çox ağır gələr, onlar çox qalar. Bu ayrı məsələ. Mən nə incidir bilirsiniz, mən onun üçün bu məsələ ona çəkirəm ki, cinayətkar cəzasız qalanda. Vahid Əhmədovu kim mühakim edir? Fəzail Ağamalı. O seçiciləri fitə basıb qovduqları Fəzail Ağamalı Vahid Əhmədovu mühakim edir. Bax, belə olanda dövlətin dəməli tarsıyır. İlham Əliyev, sizə deyirəm, yalvarıram sizə. Belə işlərə yol verməyin, ədalətli olun. Ədalət olan yerdə hər şey olur. Biri də deyir ki, Fəzail İbrahim də deyir ki, Vahid Əhmədov özünə oxşayan Əvəz Zeynalıya az qalır ki, vəkillik eləsin. Dil yanılanda düzünü deyir. O, bilmirəm, o nə işin sahibədə, nə o Milli Məclisin heç bir o təyin olunmuş deputatlarınla mənim işim yoxdur. Əlbəttə ki, əlbəttə ki, Fəzail İbrahimli, əlbəttə ki, Vahid Əhmədov Əvəz Zeynalıya, Əvəz Zeynalıya Vahid Əhmədov tay olmağınla mən fəxr eləyirəm. Ondan ötürü də mən o deputata minnətdarlıq eləyirəm ki, əvəzi Vahid Əhmədova tay tutub. Əvəz kimi, Vahid Əhmədov kimi, Elnur kimi kişilər Azərbaycanda barmaqla sayılan qədərdilər. Təşəkkür edirəm, çox sağ olun. Xoş gördük. Xoş gördük. Bu tərəfə keçə bilərik, gün düşür. Gəlin bu tərəfə keçək. Siz də Əvəz bəyin... Əvəz bəyin qardaşısınız. Hə. Özünüzü təqdim edin. Rauf Zeynalov, Əvəz Zeynalovun qardaşıyam. Qardaşınızı gördünüzmü? Gördüm. Özünü necə hiss eləyir? Əla, əla. O harda olsa, o həmişə o keçən dəfə tutulanda dedi ki,
Burada vətənin bir köşəsidir. Ən yaxşı yerlərindən biri de buradır. Əvəz hər şeyinə özünüz bilmirsiniz. Əvəz hər yer əvəzə doğmalı. Həbsxana da, çöl də hər yer. Məhkəmə prosesinin bugünkü gedişatı sizi bir qardaşı kimi necə təsir bağışladı? Məhkəmə prosesi, yəqin siz orada iştirak elədiniz də içəridə. Məhkəmə prosesində biabırçı vəziyyət, biab gülməli vəziyyət. Zərər çəkən israrla deyir ki, qardaş, mən əvəz Zeynallını tanımıram. Hakim deyir ki, yox sən əvəz Zeynallıya şey kimin vasitəsilə nə olub? Dövlət tamısı deyir ki, imeyini fırlayır, fırlayır, hər deyir sualı təkrar-təkrar hər deyir ki, əvəzin üstünə gətirsin. Bu da deyir ki, mən əvəz Zeynallını tanımıram. Elnur Şükürovdan da heç bir şikayətim yoxdur. O pul məsələsində o yetimi zorla boyunda qoyublar. Deyir ki, sən buna pul verirsən. O da indi oradakı ifadəsini, heç xəbəri yoxdur yazığın, yazdığı ifadədə. Dövlət tamısı bunu divara dirilib ki, yox, sən zərər çəkmişsən. Bu deyir ki, mən zərər çəkmiş deyiləm. Yəni, bu, belə biabırsı bir məhkəmə, belə biabırsı. Siz ümumiyyətlə həmin şəxsi tanıyırsınız, zərər çəkmiş? Ümumiyyətlə, o da bizi tanımır, nə əvəzi tanımır, nə da yaxşı münasibətlər olub, dost olub. Məhkəmə prosesinə çıxanda siz həmin şəxsi görə bildiniz və soruşasınız, səni kim çağırıb bura? Yox, o orada öz ifadə verdi, dedi məni baş prokurorluğa çağırıblar. Məndən qabaq atamı çağırıblar, atamı təhdid, o demədi təhdid eləyiblər, aydındır da. Atamdan sonra məni çağırıblar, mənimlə ərzədən, ərzə verməmişəm deyil. Mən ümumiyyətlə, baş prokurorluğa şikayət ərzəsi yazmamışam. Ümumiyyətlə, mən orada ifadə vermişəm, ifadənin də özləri yazıblar, bu da qol çək. Bu aydın məsələdir da. Bu zərər çəkən ərzə ilə müraciət elədi hakimə ki, mənim ümumiyyətlə heç bir şikayətim yoxdur. Elnurla bağlı ümumiyyətlə heç bir şikayətim yoxdur. Yazıq pul da vermiyib, zorla boynuna qoyurlar ki, pul verir. Bu da deyilək ki, yaxşı, vermişəm, mən onu hədiyə vermişəm, şirinlik vermişəm, ondan da heç bir təmannam yoxdur. Bu, belə bir biabırçı vəziyyətdir. Hamının gözünün qabağında, biz gülürük orada, deyək ki, onların acığı tutur. Yəni, bu məhkəmə deyil, bu elə bir ki, sirk, şov yaradıblar. Zərər çəkəni məcbur edirlər ki, sən deməlisən ki, burada əvəzin adı var. Bu da deyilək ki, mən əvəz Zeynalı tanımıram. Elnurla dostam, Elnuru tanıyıram, Elnura da heç nə verməmişəm. Yazığı divara diriyirlər ki, yox, veribsən. Birinci dəfədir bu zərər çəkmiş gəldi, yoxsa bundan əvvəldə? Yox, bir dəfə gəlirdi, indi ifadəsini o müraciət elədi ki, mən xaricə getməliyəm, mən ifadəmi verim ki, mən gedim. İfadəsini verdi, onu da belə, ümumiyyətlə əvəzi tanımır, əvəzin adı kesmir heç arada. Elnurla münasibəti olub, Elnuru da buna Elnura heç pul da verməyib. Bunun deməyinə əvəz xəstəcəyirlər, bunu məcbur eləyiblər ki, sən denən ki, Elnura pul vermişəm. Bu da məcbur olub deyir ki, mən ona hədiyə vermişəm. Kilinlik vermişəm o kişi. Yəni, ərzə ilə də müraciət elədi ki, mənim heç bir etirazım yoxdur, bunlardan heç bir tələbim yoxdur, mən də zərər çəkən deyiləm. Çox sağ olun, təşəkkür edirəm. Mənim... Qərarından sonraki ölçü ədalətlə baxmaq lazımdır. Dün bu haqda danışan media qurumlarının hamısını susturdular və ona görə də mən nəyə çalışıram? Biz vəkillərlə də bunu məsləhətləşdik və belə qərara gəldik ki, ümumiyyətlə Əvəz Zeynallı ictimai siyasi xadim olduğu üçün və mətbuatda olduğu üçün, tanımlı jurnalist olduğu üçün mər canlı yayımlansın. Biz öz hesabımıza, biz ilə vəsatət qaldırdı vəkilimiz və nə üçün? Çox maraqlıdır ki, məsələn, əgər həqiqətən də bunların dediyi kimi ortada bir cinayət varsa, biz burada maraqlı tərəf olmamalıyıq. Düzdürmü? Biz bu tərəfik də, biz ittiham olunan tərəfik. Buna ittiham edən tərəf, necə deyir, maraqlı olmalıdır ki, gəlsinlər orada canlı yayımlansın və oradakı insanlar danışsınlar və cəmiyyət də görsün ki, kim günahkardır. Bilirsiniz, hakim nə dedi? Dedi, biz burada audio, video, görüntülər, yazı aparırıq. Məhkəmənin içərisində, deməli, video kameralar işləyir. Çox maraqlıdır ki, biz deyirik ki, bura ictimai nəzarət olsun. Məhkəmənin gedişinə ictimai nəzarət olsun. Mən bir şey anlaya bilmirəm ki, bu məhkəmənin içərisində çəkilişlərin aparılması və ya o kimə nəzarət eləyir ki? Yəni, özləri özlərinə mi nəzarət eləyirlər? Onun ictimaiyyətin xəbəri yoxdur. O audio, video çəkilişlərdə ictimaiyyətin xəbəri yoxdur. Və biz hər dəfə çıxırıq, bir detal yadımızdan çıxır, bir detalı deyirik. Amma canlı yayımlansa, mən yenə dedim. Dedim, ola bilər dövlətin buna imkanları çatmır. Bəli, dediklərimiz də danırlar. Olmaz mı ki, biz canlı yayıma online şəkildə qoşulaq, ya bunu özləri monitor şəklində,
bu ağır cinayetler məhkəməsinin divarlarına birləşdirmədilər. İnsanlar burada maraqlanan adamlar gəlib ona baxmalıdırlar. Ya da məhkəmənin gedişi ilə bağlı, ya da bizə icazə versinlər. Biz öz texniki imkanlarımızla gələk, burada video çəkilişlər aparaq. Və onlayn, mən ilk növbədə deyirəm ki, etiraz eləmirəm. Azərbaycan dövlət kanalları da gəlsin. Nə qədər dövlət kanalları var, nə qədər YouTube kanalları var, buyursunlar. Bunu biz təklif edirik, onu nəzərə alın. Və biz də onlarla bərabər həmin o canlı yayımları paylaşaq, ictimai nəzarət demirlər, məhkəmənin şəffaflığını demirlər. Biz bunu tələb edirik. Nə üçün siz istəmirsiniz? Nə üçün hakim vəsatəti qəbul eləmir? Nə üçün prokuror Eldar Həmzəyev israrla deyir ki, yox burada onlayn çəkiliş olmaz? Nə üçün? Sizin nə kimi maraqlarınız var? Sizin nə maraqlarınız var ki, siz buna imkan yaratmırsınız? Digər tərəfdən orada Əvəz bəy bir daha qeyd elədi ki, siz onu qeyd eləyin. Mehman Hümbətovla bağlı. Mehman Hümbətov bu məsələdə Teymur Qarayev çox üzr istəyirəm. Hələ südəmər bir uşaqdır, o hələ prokuratura sistemində təzə-təzə addım atmağa başlayır. O sadəcə icraçıdır, mən ona hədəfə almaq istəmirəm. Ona da tapşırıqları verir Mehman Hümbətov verib. Mehman Hümbətova verib Kamran Əliyevə də veribdir tapşırıqları Kərəm Həsənov və Bəylər Əyubov. Yəni bu tapşırıqlar birbaşa yüksəkdən gələn tapşırıqlardır. Mən dəfələrlə prezidentə müraciət eləmişəm bu məsələ ilə bağlı ki, ictimai nəzarəti təmin eləsinlər. İctimai nəzarəti təmin eləsinlər. Bunun üçün də icazə versinlər məhkəmələr onlayn çəkilsin və ictimai nəzarət təmin olunsun. Yəni bu qədər. Nəhat xan, məhkəmə prosesi başlayar başlamaz. Əvəz Zeynəyev, sizin deyək olar. Salam, necəsiniz? Gəlin bura yaxın gəlin. Dəyərli kanalımız izləyiciləri, bizim canlı yayımı daha çox bəyənin, paylaşın. Bey, bax, bu dəfəki məhkəmə prosesindən bəyə qısa danışdıq. Ümumiyyətlə, gözləntiləriniz nə var, məsələn, belə deyək də, xüsusən də ikinci övladınızda hal-hazırda məlum olmayan səbəblərdən saxlanılıb? Valla, mən üçün adi hal deyil bu. Mənim bu Elnur hələ həbs olunmamışdan qabağa Emili, həmən indi bugün həbs olunan oğlanı onda hallandırırdılar ki, elə bugün tutacaqlar, sabah tutacaqlar. Onda hallandırırlar Elnuru susturmaq üçün. Elnur, yəni Cəllabadın sosial problemlərindən danışmasın. Ümumiyyətlə, onun hədəfi alması, oğlunuzun hədəfi alması kimin tapşırığı idi? Azərbaycan dövlətinə nəzarət üzrə dövlət müşaviri, müşaviri Kərəm Həsənov tərəfindən gəlib. Birbaşa. Ona görə gəlib ki, Elnur sosial problemlərdən danışırdı, Cəllabadın sosial problemlərindən. Elnuru susturmaq üçün. Dəfələrlə Elnura hədələr, qorxular, dayan, danışma, onu danışma, bunu danışma, onu eləmə, bunu eləmə. Bax, bu söhbətlərlə dəfələrlə rastlaşdıq. Axırda da gəldi və bu vəziyyətə çıxdıq. Qaldı ki, oğlumun saxlanılması, həmən bu oğlum, yəni avqust ayının 17-sində, avqustun 17-sində Azərbaycan Respublikası mətbuat Şükürov Emil Zakiroğlu nə bilim sənətlərində saxtakarlıq eləyib, nə qayrıb, nə eləyib, filan eləyib, bəs məkan eləyib, bunlarla işim yoxdur. Yəni onda saxlanılmalı idi Elnura görə. Amma bütün bunlara baxmayaraq o bugünə qədər saxlanılmadı. Deməli saxlanılmamasında da səbəblər var imiş. Onun üçün tor qurmaq, onu şərləmək, bunu şəxsən Cəllabad rayonunun mərkəzi xəstəxanasının baş həkimi, direktoru Elnur Azadxanov tərəfindən şər quruldu ona. Tor quruldu, tora salındı. Mənə bu dərəcədə gün kimi aydındır ki, o onu tora salındı. Sırf Elnur bəyi yəni öz iddiasından uzaqlaşdırmaq üçün və Əvəz bəyə üzünə durmaq üçün mən sizin obri evlatlarınızdan istifadə elədilər. Belə iddialdasınız. Bəli, bu dəqiqə. Hər biri hədəfdədir, hər biri. Heç birisinə imkan... Yəni, bununla da kifayətlənməyəcəklər? Mən inana bilmirəm ki, ondan kifayətlənirlər. Mən inana bilmirəm. Elə burdan, fürsət yaranmamışdan, Cəllabad rayonunun hüquq mühafizə orqanlarına və Cəllabadı idarə eləyən bütün insanlara üzümü tutub deyirəm ki, bəsdir, saxlı ol.
şərrəmələrdən, bu şeylərdən əl çəkin. Bu, Cəllabad üçün xeyir gətirməyəcək bu. Cəllabada xeyir verməyəcək. Cəllabadı siz rüsva eləməyin. Cəllabadı, bax, dövlətə nəzarət üzrə, dövlət müşaviri buna indi bu dəqiqə reaksiya verməli idi. Niyə reaksiya vermir? Çox müəmmalıdır. Nə üçün vermir? Çox müəmmalıdır bu. Sən dövlətə nəzarət döysən. Bax, qardaş, sən bu Cəllabadı sakitləşdir də. Nədir bu? Çox sağ olun, təşəkkür edirəm. Dəyərli kanalın izləyiciləri, hal-hazırda biz kanalın üçün canlı yayımındayıq və bizim canlı yayımı daha çox bəyənin, paylaşın. Paylaşın ki, daha çox insanlar xəbərdar olsunlar ki, məhkəmə prosesinin gedişatı necə olub, necə baş verib və təbii ki, növbəti məhkəməsi də iyun ayının 16-sı olacaq saat 4:00-da 16:00-da və təbii ki, bu prosesdə növbət məhkəmə prosesdə gözdən qaçırmayın və bizim canlı yayıma daha çox bəyənin paylaşın. 389 nəfər bizim canlı yayıma izləyir hal-hazırda. Mən sizə təşəkkür edirəm və təbii ki, bəyənmələr də daha çox eləsəniz, daha çox yaxşı olar. Onun cəzasını azaltdılar apellyasiya məhkəməsində 3 ay. Bu insanı dolamaqdır. Çünki o Əvəz Zeynalının üzünə durmaq müqabilində daha çox müddət gözləyirdi ki, onu cəzasını yüngülləşdirsinlər. Amma ona baxmadılar, ona demədilər. Amma ona imkan vermədilər. Yəni nədir məsələ? Deməli, bu Rustam, çox üzr istəyirəm, Rasim Məmmədov nə məsələdir? Həmin o iadə olunmuş sənəd. Mən bunu dəfələrlə demişəm, bir də təkrar edirəm. Əvəz Zeynalının səsinə deyilir, iadə edərəm. İadə edər. O hansı sənəddən gedir söhbət? Deməli, Rasim Məmmədov həbs olunan zaman bir çox mətbu orqanlara bir öz dəsti xətti ilə məktub göndəribdir ki, bəs mən deməli, çox pis vəziyyətdəyəm, mənim 17 yaşında oğlumun adına MMC açıb və adını da çəkibdir ki, Bəylər Əyubov və ondan da əvvəl Ramiz Mehdiyevində adı olub və onlar bir, necə deyərlər, konsey çağırıblar. Həmin konseydə razılaşma əldə olunubdur ki, pulları necə, çirkli pulları necə yulması. Və bunlar bunun oğlunun adına, 17 yaşlı oğlunun adına MMC açıblar. Həmin pullar güyə, həmin o MMC-yə gəlib, amma həmin o MMC-də itib. Deməli, o pulu kim götürübdü, necə götürübdü? Yox, sadəcə bu formal xarakter daşıyıbdı. Ora həqiqətdə pul keçirilmib, sadəcə pulu siliblər. Və həmin o sənəd də mətbuata gedib. Bunlar nədən narahatdılar? Bunlar onlar narahat idilər ki, necə ki 2011-ci ildə Ramiz Mehdiyevin o atvorka məsələsi, çamadan məsələsi var idi, deputat məsələsi. Həmin o məsələdə bunlar ondan narahat idilər ki, birdən Əvəz Zeynalının əlində olar o görüntülər. Gülər Əhmədovanın yayılmış məlum görüntüləri. Ona görə Əvəz Zeynallı həbs olundu. İndi də onun həbs olundu ki, onlar narahatdılar ki, bu sənəd Əvəz Zeynallının əlindədir. Və mən də dedim ki, Əvəz Zeynallının əlindədir. Amma Əvəz Zeynallı da deyir ki, mən artıq inandığım adama vermişəm. Həmin dövrdə inandığı adam kim idi? Elçin Sadıqov. Yəni, həmin sənəd Elçin Sadıqovdan. Bugün, onu axtarırlarsa Elçin Sadıqovdan axtarsınlar, bizdən yox. Bugünkü ərizədən sonra bu Dəyərli izləyicilər, kanal 13 izləyicilər, bizim canlı yayımızı daha çox bəyənin paylaşın və kanalımıza da abunə olmağı unutmayın.